Ədəbi söhbətlərin növbəti verilişinə başlayırıq. Verilişin bugünkü qonağı tanınmış jurnalist, yazıçı, tərcüməçi Emin Elsevərdir. Emin Elsevər Azərbaycan ədəbiyyatına onunla daxil olur ki, o həm professional jurnalist kimi, həm gözəl yazıçı kimi, həm də gürcü dilindən, birbaşa gürcü dilindən tərcümə edən gözəl bir tərcüməçi kimi daxildir. Emin Elsevər haqqında mən danışanda dedim ki, Emin Elsevər həm jurnalist, həm yazıçı, həm də tərcüməçidir. Onu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bəzi yazarlarımız öz adlarının sonuna müxtəlif adlar əlavə edirlər. Məsələn, deyək ki, publisistikadan heç bir xəbəri olmayan bir adam baxırsan ki, imza atır ki, şair və yaxud yazıçı, publisist. Və özləri də başa düşmürlər ki, bu publisistika nə olan şeydir. Lakin sadəcə olaraq istəyirlər ki, onların çoxlu adları olsun orada. Bu da ki, işi heç vaxtı lazımış səviyyə gətirib çıxartmır. Amma Emin Elsevər doğrudan da gözəl, professional jurnalist, gözəl yazıçı və tərcüməçidir. İstəyirəm ki, onun bugünkü çıxışını sizə təqdim edəyəm və görəsiniz ki, doğrudan da bizim Gürcüstanda orijinaldan tərcümə edən gözəl bir yazışımız, gözəl bir jurnalimiz var və onun yaradıcılığı doğrudan da təqdir olmağa layiqdir. Əvvəlcə məni studiyanıza dəvət etdiyinizə görə sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Sonra isə özüm barədə kiçik bir anons şəklində məlumat. Tələbəli illərindən ədəbiyyata böyük həvəsim var idi. Hətta ikinci kursda oxuyarkən ilk hekayəm çıxdı. Bu, nakam məhəbbətə qovuşmayan bir nəfər azərbaycanlı gənc haqqında hekayə idi. Samqori-də, Qardabanda çıxan Samqori qəzetində nəşr olunmuşdu. Sonra isə tale məni yenidən Azərbaycana apardı. İkinci dəfə ali təhsil almaq üçün Komünist qəzetinin redaktoru David Mcedlişvili-dən bir təliqə alıb Bakıya yollandım və orada jurnalistika fakültəsinin ikinci kursuna qəbul olundum. Müsabiqə var idi, ancaq müsabiqədən keçdim və ikinci kursa qəbul olundum. Elə o vaxtdan da həm yaradıcılıqla məşğul olurdum, həm də tərcümə ilə. Tərcümə mənim sonralar yaradıcılığımın əsas sahəsinə çevrildi. Çox keçmədən mən artıq kiçik həcmli hekayələri, şeirləri tərcümədən artıq iri həcmli hekayələrin, povestlərin, romanların tərcüməsinə girişdim və illər arxada qaldıqca baxıb gördüm ki, artıq özümə peşəkar tərcüməçi adı verə bilərəm. Çünki gözümün qarşısında elə insanlar gürcü dilindən tərcümə edirdilər ki, onların bəziləri hətta bir gürcü sözü də bilmirdilər. Ancaq onlar yenə tərcüməçiliklə məşğul olur, qəzetdə şeirləri bir-birinin ardınca dərc olunurdu, tərcümə şeirləri və bütün bunlar mənə ilham verdi, mənə necə deyərlər, dayaq oldu ki, sən də öz
hekayələrini, tərcümə hekayələrini əlbəttə üzə çıxart və başla çap olunmağa. Nəhayət 1990-cı ildə özümün ilk tərcümə kitabımı mən oxuculara təqdim etdim. Ərmağan adında. Oraya həmin kitaba 10 nəfər gürcü klassik yazıcısının hekayə və novellaları daxil olmuşdu və inandırım sizi, mənə verilən 10 ədəd, 10 nüsxə, siqnal nüsxəsindən başqa məndə heç bir kitab qalmadı və 2 həftədən sonra mağazalarda belə o kitab qalmamışdı. İndi mən deyə bilmərəm, kitabxanalara paylandı, yoxsa elə satıldı, əldən ələ düşdü. Yəni dediyim odur ki, tezliklə bu kitab satıldı və oxucuların rəğbətini qazandım. Oxucu rəyləri də oldu, özümü təbrik edənlər də oldu. Sonra isə artıq Cabua Amir Ecibinin Data Tutaşxıya tarixi romanı 70-ci illərdə nəşr olundu. Əvvəlcə jurnallarda onun nümunələrinə rast gəldim və bu novellalar yığınından, toplusundan 7-sini özümün çalışdığım Azərbaycan radiosunda, Gürcüstan radiosunun nəzdində fəaliyyət göstərən Azərbaycan radiosunda mənim başçılıq etdiyim redaksiyada səsləndirdim və yavaş-yavaş bu romanı tərcümə etməyə başladım. Eyni zamanda İlya Çavçavadzenin Gürcü xalqının mənəvi atası adlandırılan böyük yazıçının Otar öyünün dul qadını povestini dilimizə çevirdim və artıq Sovet ittifaqı dağılmışdı, necə deyərlər parçalanmışdı və mən üz tutdum Gürcüstan yazıçılar nəzdində fəaliyyət göstərən Qafqaz evinə. O zamanlar Nodia adlı bir tərcüməçi bu tərcümə şöbəsinə rəhbərlik edirdi və orada mən Naira Gelaşvili adında Gürcü Nasiri ilə tanış oldum. Sonralar həmin qadın, həmin yazıcı Qafqaz evinin direktoru təyin edildi və onu da nəzərinizə çatdırmaq istəyirəm ki, tərcümə gürcü ədəbiyyatında aparıcı sahələrdən birini təşkil edir. Sovet keçmiş Sovet məkanında yalnız Gürcüstan Yazıçılar İttifaqının nəzdində tərcümə şöbəsi fəaliyyət göstərirdi Nodianın başçılığı ilə. Alman, ingilis, fransız, türk dillərindən tərcümələr geniş vüsət almışdı. Orada çox adlı sanlı yazıçılar cəmləşmişdilər və tərcümə ədəbiyyatı necə deyərlər, keçmiş sovetlər dönəmində Gürcüstan məkanında ən aparıcı yerlərdən birini tuturdu. Və mən də onların təsiri altında öz əsərlərini mənə təqdim etmiş yazıçıların hekayələrini tərcümə etməyə başladım və tezliklə Otar öyünün dul qadını povesti Gürcü və Azərbaycan dillərində iki dildə ayrıca kitab şəklində nəşr olundu Qafqaz evinin dəstəyi ilə və bu məni daha da həvəsləndirdi və mən tezliklə Data Tutaşxıya əsərinin tam şəkildə romanın tərcüməsinə girişdim. Aylar arxada qaldı, həftələr bir-birini əvəz elədi və nəhayət günün birində gördüm ki, artıq sonuncu novellanı artıq bitirmək üzrəyəm və bu 865 səhifəlik və Cabua Amir Ecibinin 10 ilə yazdığı bu tarixi romanı bəndəniz 2 ilin ərzində Vaqifin şirin dilinə çevirdi
və bunu da yenə Qafqaz evinə təqdim etdim. Çünki Qafqaz evi mənim istinad edə biləcəyim yeganə ünvan idi və çox minnətdaram ki, Naira Qeylaşvili mənim bu müraciətmə də biganə qalmadı və mən həmin əsərin kompüterdə yazılmış variantını Qafqaz evinə təqdim etdim. Çox keçmədən bu tarixi roman da işıq üzü gördü və bu tarixi romanın təqdimatı həm Marneuli-də, həm Tbilisi-də, həm Qafqaz evinin özündə geniş şəkildə qeyd olundu və Marneuli-də mənə ən istədiyim mükafatları təqdim etdilər, diplom və s. hədiyyələr. Bu mənim üçün ən böyük hədiyyə idi. Vaxtı ilə Gürcüstan televiziyasında işlədiyim illərdə bir şərəf ordeninə layiq görülmüşdüm. Ancaq bu hökumət mükafatından da artıq mənə böyük mükafat oldu ki, mənim xalqım Marneuli də geniş şəkildə o kitabın təqdimatını keçirdi və Qafqaz evində isə daha möhtəşəm bir görüş təşkil olundu və orada da lazımi qiymətini aldı. Qəzetdə, jurnalda elə Əlxan Binnətoğlunun nəşr etdiyi Meydan jurnalında geniş əks-səda doğurdu, yazılar, məqalələr dərc olundu və öz lazımı qiymətini aldı. Əlbəttə, bundan sonra da mən dayanmadım və Naira Qeylaşvilinin ideyası, təklifi və təqdimatı ilə 14 nəfər Gürcü nəsrinin hekayə, novella, povestlərindən ibarət Gürcü nəsri antologiyasını çapa hazırladım. Qısa bir anons vermək istəyirəm. Bu kitaba yenə antologiya İlya Çavçavadzenin bir əsəri bizim Gürcü ədəbiyyatına şair kimi daxil olan, lakin özünün kiçik həcmli hekayələri ilə də oxucuların qəlbinə geniş yer tapmış Vaja Pşavelanın bir hekayəsini daxil elədim. Körpə cüyürün hekayəti. Sonra Yakov Qoqebaşvili Gürcü nəsrində çox tanınmış bir yaradıcıdır və özümün ömür yoldaşım Tamara Heyran xanımın təklifi ilə onun Beşik mahnısının hikməti hekayəsini böyük ürək ağrısı, sevinci və yaxud diktəsi ilə doğma dilimizə çevirdim. Sonra Mixail Cavaxışvilinin əsərlərini əvvəlki kitablarıma da daxil etmişdim. Bu dəfə böyük yazıçının iki povestini Doğru Abdulla və Lənbəli və Qoşa povestlərini orijinaldan Gürcü dilindən birbaşa tərcümə şəklində həmin kitaba daxil etdim. Konstantina Qamsaxurdiyanın novellalarını mən Ərmağan kitabına daxil etmişdim. Bu dəfə də bu ənəniyə sadiq qaldım və onun Qadın Südü novellasını bu antologiyaya daxil etdim. Georgi Leonidze Gürcü ədəbiyyatında tanınmış şəxsiyyətlərdən biridir. Həm şair, həm nasir kimi uğurlu fəaliyyəti olubdur. Onun da iki əsəri bu antologiyaya daxil edilmişdir. Rezo İnanişvilinin əsərlərini Gürcü dilinə dəfələrlə tərcümə etmişlər. Mən də bu ənəniyə sadiq qalaraq böyük yazıçının iki hekayəsini tərcümə etmişdim və onları bu antologiyaya daxil elədim. Nuqzar Şataidze tanınmış yazıçılardandır və onun iki povesti bu antologiyaya daxil edilibdir. Nuqzarın çörək hekayəsi çox geniş
oxucu rəğbəti qazanmış əsərə çevrildi və mən Bakıda keçirilən təqdimat zamanı da sonra oxuculardan aldığım rəylərdən də əmin oldum ki, bu hekayə, bu povest, hekayə deyirəm ona görə ki, Gürcü nəsrində povest janrı yoxdur. Onlarda yalnız hekayə adından ya da roman adından gedir. Bu povest çox uğurlu alınıb, hətta NATO-nun sülh məramlı qüvvələri tərkibində Əfqanistanda olan nəvəm Xambala mənə dedi ki, baba, sənin bu kitabını mən Əfqanistana aparmışdım. Orada da oxucular, həm Azərbaycan oxucuları, həm də Gürcü dostlarımız bu əsəri Azərbaycan dilində görəndə çox minnətdarlıq ifa etdilər. Bizim oxucular çox maraqla qarşıladılar bu hekayəni. Sözün həqiqi mənasında elə Nizami adına Ədəbiyyat İnstitutunun əməkdaşları da bu hekayəyə çox yüksək qiymət verdilər. Görüşlər zamanı, kitabın təqdiməti zamanı da bu barədə geniş söhbət getdi. Quram Çevulişvili də Gürcü nəsrinin, müasir Gürcü nəsrinin tanımış şəxsiyyətlərindəndir. Onun iki povestini mən çevirmişəm. Alaverdoba adlı povesti Qaxeti-də həm azərbaycanlıların, həm gürcülərin ziyarət etdikləri bir məkandır. Gürcülər onu özləri üçün Georginin necə deyərlər, kilsəsi kimi qəbul edirlər. Azərbaycanlılar isə Şah Abbasın yaxın silahdaşı və onun sağ qolu olan vəziri barədə yazılı və şifahi mənbələrə əsaslanaraq tikilmiş məscid kimi ora ziyarət edirlər. Alaverdoba bizim üçün, həm gürcülər üçün doğmadır və bu hekayə də çox maraqla qarşılandı. Rezo Ceyşvilinin iki hekayəsini daxil etmişəm bu hekayəyə, bu antologiyaya. Bunlar da maraqla qarşılandı və Rezo Ceyşvilinin tüstü və torpaqların bölüşdürülməsi hekayələri azərbaycanlı oxucular üçün də o qədər maraqlı oldular ki, dedilər, mənə Bakıda keçirilən təqdimat zamanı bir nəfər qəzet jurnalisti belə bir ifadə işlətdi ki, mən son dövrlərin nəsrində, nəsr ədəbiyyatında belə güclü hekayələrə rast gəlməmişəm. Həm tüstü hekayəsi dövrün bütün ağrı acılarını özündə əks etdirir, həm də buradakı torpaqların bölüşdürülməsi hekayəsi, povesti bizim bugünkü gerçəkliyimizi o qədər doğru əks etdirir ki, belə bir əsər yəqin ki, əldən ələ gəzəcəkdir və elə də oldu. Quram Doçanaşvilinin ədəbiyyatı çox sevən adam povesti müasir gücü nəsrində aparıcı yerlərdən birini tutur və bu povesti mənə birbaşa Nayirə xanımın özü təqdim etdi, nəşr artıq təqdim olunmuşdu nəşr şeyə, mətbəyə və dayandırdı ki, yox, Quram Doçanaşvilinin bu hekayəsi mütləq daxil edilməlidir antologiyaya. Mən də bir 20 günə bu əsəri çevirdim və mənə sonralar dedilər ki, belə bir əsərin antologiyaya daxil edilməsi olduqca xoşa gələn haldır və alqışlanmağa layiq tədbirdir, təklifdir. Besox Xvedelidze Gürcüstan ədəbiyyatında müasir nəsrin
müasir nəslin nümayəndəsidir və özünün əsərləri ilə Gürcü ədəbiyyatında özünə layiq yer tutmuşdur. Onun Siçan Dadı adlı hekayəsi müasir keşməkeşli dünyamızda baş verən olayları özündə dəqiq əks etdirən bir hekayədir. Burada Abxaziya-Gürcüstan müharibəsi o qədər çırpaqlığı ilə, özünün gerçəkliyi ilə əks olunmuşdur ki, Azərbaycan oxucusu burada Qarabağ hadisələrinin necə deyərlər, paralelini görə bilərlər və elə Bakının özündə təqdimat zamanı da qeyd etdilər ki, bu çox güclü bir əsərdir və yaxşı ki, bu antologiyada özünə geniş yer tapmışdır. Nayra Qelaşvilinin özünün iki povestini mən antologiyaya daxil etmişdim və Serso və Madridə səfər edəcəyəm povestləri bu antologiyanın necə deyərlər şah əsərləri sırasına daxil oldu. Serso əsəri mənə dedilər ki, əvvəl də Azərbaycan dilinə tərcümə olunub, ancaq o rus dilindən çevrilibmiş. Amma Nayra xanım mənə dedi ki, bunu hökmən orijinaldan, gürcü dilindən tərcümə et və mən əlbəttə gürcü dilindən tərcümə edən mütəxəssis kimi onu gürcü dilindən çevirmişdim və çox maraqla qarşılandı. Orada adi bir oyuncaq, gəlincik o səviyyədə, yüksək səviyyədə qələmə alınmışdır ki, canlı bir obraz səviyyəsinə yüksəldilmişdir və balaca bir oğlan uşağının özünün amalı uğrunda necə əziyyət çəkdiyi xüsusi qələm sahibi kimi Nayra Qelaşvilinin qələmində öz əksini tapmışdır və çox maraqla qarşılanan bir hekayəyə çevrildi. Onun Madridə səfər edəcəyəm povestidə əlbəttə çox yüksək səviyyədə tərcümə olundu və maraqla da qarşılandı. Son zamanlar daha bir kitabın tərcüməsi üzərində işləyirəm. Bunu Nayra xanımın özü mənə təklif elədi ki, indi müasir gənc yazarların əsərlərini daxil edək bu ikinci kitaba. O kitaba daxil edəcək, olunacaq əsərlərdən artıq bir neçəsi tərcümə olunmuşdur və əcəldən aman olarsa yaxın gələcəkdə təqribən 2015-ci ilin sonlarında bəlkə də 2016-cı ilin əvvəllərində təqribən 20 nəfər gürcü, müasir gürcü nasirinin əsərinin daxil olacağı bu ikinci kitab artıq işıq üzü görəcəkdir və bundan başqa ayrı-ayrı nəsr poeziya nümunələrini də çevirməkdəyəm. Bəzisini qəzetlərə təqdim edirəm, bəzisini Əlxan müəllimin jurnalında nəşr etdirirəm. Çox təəssüflər olsun ki, bu jurnalın da nəşri müvəqqəti dayandırılıb, ancaq ümid edirəm ki, gələcəkdə bu meydan jurnalının nəşri də bərpa olunacaq və Gürcüstan azərbaycanlılarının öz yaradıcılıq nümunələrini təqdim edəcəyi bir ünvanımız olacaq və gələcəkdə də Mirzə Fətəli Axundov ev muzeyinin nəzdində fəaliyyət göstərən o divan-ı hikmət məclisi, hikmətlər məclisi öz işini davam etdirəcək və ətrafına geniş həm oxucu kütləsi, həm də yaradıcı qüvvələri cəlb edəcək və Gürcüstan ədəbi mühiti öz
əhatə dairəsini genişləndirəcək və oxucularla daimi ünsiyyətdə olacaq.